Düz bazarda səhiyyə mövzusudur. O ona kaşinok kimi baxır, pula görə başlayır işləmək. Həkim ola bilər ki, maddiyyatını düşünməsin. Yüksək profesionaldırlar, onlara hər yerdə ehtiyac var. Həkimlərin bölgələrə üz tutmaması səbəblərini araşdıracaq. Bu proses necə olmalıdır? Ayrı bir bölgədə olginəndə yaxşı həkim. Altın mərhəmsa baxıda nə işi var? Onun sözündə həqiqət var. Diqqətiniz bizdə olsun. Düz bazar, bazar günü saat 12-də Rövşanə Ağasəfqızının təqdimatında.